Səfəvilərlə Tuşlar aslında Osmanlı Tuşlar aslında ilk döyüş 1518-ci ildə olub. Səfəvilər Diyarbəkirin Ərzincanı ələ keçirdikdən sonra o vaxtı gələcək Sultan Türkiyə Sultanı Sultan Səlim Trabzon hansı ki hakim idi. Üçünlə bundan barışmaq istəmirdi. İlk döyüş 1508-ci oldu da o Türklərin qızılbaşlar arasında Əhməd Sultan Qacar Məhəmməd Xan ustazlarının sərkərdəsi Osman Paşanın hansı Səlim bunu göndərmişdi. Ordusunu 12 min ordusunun məğlubiyyətə uğradı. Türklər 6 min içki var bu döyüşdə. Belə deyilər 235 ildə 100 il davam edən Osmanlı Səfəvi müharibələrində ilk qələbəni qızılbaş ordusu qazanır. Sonra 1509-cu ildə qızılbaşlar bu dəfə məğlub olublar Səlimə. Səlim özü Səfəvilər qabiliyyəndə hakimiyyəti altında olan Ərzincana Diyarbəkirə yürüşdü, qoşunlar göndərildi, sabah tanıyırlar. Sonra Qaraxan Ustad başqa bir döyüş 1512-ci ildə Tokat yaxınlarında Malatya yaxınlarında Nurali Xəlifə gücü sərkərdə idi. Malatya hakimi Faiq bəyin ordusuna məğlubiyyətə uğradı. 4 minlik qoşunun 3 minlik Faiq bəyin ordusuna məğlubiyyətə uğradı. Yenə Qızılbaşlar gəlmə çalışdı işləm üzərində. Sonra İlyazi yaxınında Ərzincanda Nurali Xəlifə Rumluğunla Şahzadə Murad, Türkiyə Şahzadəsi Murad 8 minlik qoşundan Sinan Paşanın 15 minlik ordusunu məğlubiyyətə uğradı. Bu döyüşdə Türklər 5500 əsgər itirmişdi. Sonra geri çəkilən zamanı çay keçərkən bir təpənin üstündə yıxılmasına səsən 1500 əsgər daha itirib və cəmi 2 say 7 minə çatıb bu döyüşdə. Ümumiyyətlə, Bəyazidin, Sultan Bəyazidin vaxtında Osmanlı imperiyası belə zəifləmişdi. Hətta məmlikləri belə cür qədər bəylənən belə məğlub olmuşdular. 2 dəfə ardıca Nurali Xəlifə Rumlu qələbə çalır. Ümumiyyətlə, Rumlar gözü çalır. Hamısı gözü tayfaydı. 1514-cü gəldi çaldıran döyüşdən Sultan Səlim. Səlim Türkiyə Sultan ondan sonra görüşə başlayır. Baku yaxınlığında çaldıran döyüşü haqqını çoxlanır bilirsiniz. Bu bəzi mənbələrdə, məsələn, tərəflər, qüvvələrin sayı müxtəlif rəqəmlər var. Bəzilər Türkiyə Qızılbaş ordusu 18 min, bəzən 20 min, bəzən 40 min, hətta 50 min deyən də var. 50 min, 70 min, 50 min deyən də var. Türk ordusu da bəzən görə 70 min olur, bəzən görə 100 min, 200 min, 212 min olur. Qızılbaş səhəbələr 500 topu olur Türklərin bu döyüşdə. Qızılbaş ordusu məğlubiyyətə uğrayır şahsan bu döyüşdə. İskilərə baxanda, məsələn, Səfəvi tarixçiləri Həsən bəy Rumludur. İskəndər bəy Müşdə deyir ki, güya ki 2 min iski verib Səfəvilər, amma Türklər 3 min. Bu inandırıcı deyil, bu barədə artıq demişəm. Müxtəlif rəqəmlər var, ümumiyyətlə götürəndə 2 min, 2 min, 5 min, 7 min, 20 min, 30 min, 2 min, 30 min, 2 min hər iki tərəfin iskilərini göstərən tarixçilər var. Amma bu ən böyük qələbə məğlubiyyəti ilə işarə edir Səfəvilərin. Mümkündür ki 10 mindən çox, inandırıcıdır ki 10 mindən az iski veriblər. 10 min, 15 min, hətta 20 minə yaxın iski verə bilər bu böyük döyüşdür. 500 dənə top elə bir şey deyilir. 2 min nəfər edinsən əsgər qırıla bilər bu döyüşdə. Səsə 500 nəfər, 500 dənə top görür, nə qədər böyük iski verdirdir Səfəvilərə. Bu döyüşdə Məhəmməd Xan Ustazlı böyük sərkərdə 16 ildir, 15 ildə məğlub olmadı bu sərkərdə. Çoxlu qələbələr var idi. Mən öldürür. Hüseyin bəy Lələsi, Şasman tərbiyyəçisi döyüşdə öldürülür. Xadim və Xulafə öldürülür. Fikir verin, nə qədər böyük sərkərlər öldürüldü. Əmir Nizaməddin, Əbdülbaqi öldürülür. Seyid Şərəfəddin Əli, Seyid Məhəmməd Kəmunə. Sonra Türklərdə bir güclü sərkərlər öldürülür. Həsən Paşa, Rumeli Bəylər Bəyi, Həsən Ağa. Sonra Əli Bəy, Malkoçoğlu, Sofiya Sancıq Bəyi, Tur Əli Bəy, Malkoçoğlu, Sivistar Sadıq bəy, Süleyman bəy, Prizin Sadıq bəy, Mehmet bəy, Karesel bəy, Sadıq bəy, Qeysəli bəy, Sadıq bəy, sonra Üveys bəy, ümumiyyətlə, böyük, hər iki tərəfdən böyük iski olur. Türklər də o qədər iski verirlər ki, ümumiyyətlə, bu döyüşdən sonra Təbriz alsınlar da 6 gün qalıb geri çəkilirlər. Sonra Səfəvilərin müharibələrinin döyüşlərinə baxanda sonra 1514-cü ildə Kürdlər üsyan eləyir. Diyarbəkirdə Əhməd Çələbin başçıları ilə 1514-15-ci ildə Sultan Səlimə kömək istəyirlər. 15 dənə Qızı Səfəvi imperiyasını
Ümumiyyətlə, üsyan olubsa bundan biri bu, şühtlərin bu üsyanı idi. Böyük şühtlər ümumiyyətlə çox üsyanı idi. Bir yeganə qələbə səbəbindən azad olan, qələbə qısalan bu üsyan olubdur. Çünki orada türklərin köməyi ilə. 1515-16-cı ildə başlayır artıq Diyarbəkir, Ərzincan, Şimali İraq uğrunda türklərlə qızılbaşlar arasında Kəmah qalasının Diyarbəkirdə Sultan Səlim alır 100 minli orduyla təsəvvür edir. Kəmah qalası 300 qarnız, 300 fərib qarnız ona yüksək və varsaq varsaq edir. Bir qoşun böyük istəsi sıxıq getmişdi, mola döyüşlərini amaç qala alındı. Sonra Kəmiş Kəzək yaxınlığında, Ərzincanda, Tuncel yaxınlığında Nurəli Xəlifə Romulu 800 nəfərlə Bıyıqlı Mustafa Paşa, hansı ki onun türklər Bıyıqlı Mehmet Paşa deyirlər. Onun ordusuna məğlub edir. Təsəvvürən 12 dəfə onu az edir ordu. Qızılbaşlar türklərdən. Bu döyüdə Nurəli Xəlifə Rumlu özü öldürür, qoşunu məğlub olur. Sonra Amid yaxınlığında 1516-cı ildə Diyarbəkirdə Bismin yaxınlığında Qaraxan ustacılı 10 minlik qoşunun 5 minlik türk savarisini tamamilə məhv edir. Qaraxan ustacılı Məhəmməd Xan qadın. Xan Məhəmməd ustazından sonra o idi Diyarbəkir hakimi. Çərkəz Hüseyin və Mehmet Çəlili başçılığı edirdi. Türk ordusuna 5 min iski verirlər. Ümumiyyətlə baxanda cəmi Osmanlı səfə müharibəsində baxanda 5 dəfə meydan döyüşündə Qızılbaşda qələbə çalana bilmişlər Şahsmanın hakimiyyəti dövründə. Sonra Koç İsar yaxınlığında Qaraxan ustazlı Bıyıqlı Mustafa Paşa və yaxud Mehmet Paşa məğlub edir. Bu döyüş səhvələr ən böyük döyüşlərdən biri idi, hansı ki 10 minlik Qızılbaş ordusuna Qaraxan ustazlı başçılığı edir. Türklərin türk ordusuna sahib türklər 14-16 min göstərir, səhvələr tarixçilər 24-30 min göstərir. Bu döyüşdə 10 min demək olar ki, iski verir Qızılbaşlar. Üç dənə ən böyük məğlubiyyətlərin biri bu olub Qızılbaşların. Koç İsar döyüşü fərqli azalır bəzən. Qızıltəpə, Mardin yaxınlığında. Türklər 500 nəfər itirir amma bu döyüşdə iski verir. Qaraxan ustasını özü öldürülür. Sonra Xarput yaxınlarında Elazığ'da Diyarbəkirdə başqa bir döyüş olur. Əhməd Qaraca Sultan Qacar. Əhməd Qaraca Sultan Qacar. Sonra ona qudurmuş xan edirlər. Qələbə çalır. Murad Sultan Cənubi Alqoyunlu dövlətinin sultanı. Hansı son döyüş alır. Murad Alqoyunlu məğlubiyyətə uğradı. 3000 iski verir bu döyüşdə. Bəzinə görə Alqonlar sayı 8-14 min olur. Ama Əhməd Sultan Qacarın Qızılbaş qoşunu 800 nəfərdən ibarət olur. Təsəvvür edin. Nə qədər 10 dəfə az olsa da qələbə çatdı Murad Alqonlu öldürüb. Başını kəsib Şahsmaya göndərirlər. Şahsmaya da təsdiq edir onun ölümündən. Çünki qohumu idilər axı. Bunu Əhməd Qaraca Sultanın qudurmuş xana deyirlər. Bundan sonra yəni pis mənada deyirlər. Keçmişdə indi pis işlərin pis sözlə keçmişdə yaxşı mənada işlər. Məsələn cəngavərlərə, yiğitlərə dəli deyirlər. Məsələn, o dövrdə dəli domruq, dəli duraq. 1515-ci ilə Diyarbəkir şəhəri alınır türklər tərəfindən. 10 min qarnizon olan Diyarbəkir 15 min türk ordusu alır. Sonra 1516-cı ildə Harput alır. Elazığ'da Diyarbəkirdə 1000 nəfəri məğlubiyyət dağı doğuşu meydan döyüşdə düşünür. Qızılbaşlar məğlub olurlar. Qaraçın Ahmet bəy, Qaraçın oğlu Ahmet bəy, Çərkəz Hüseyn bəy başçılığı ilə türk qoşunundan sonra 1516-cı Sincar yaxını Qızılbaşda İraqda məğlub olur. 2000 Qızılbaş ordusu yenə 2000 nəfərlik türk ordusuna məğlub olur. Bədir bəydir, Seyid bəydir, Ahmet bəy, Levahi, Çələbi, Kürtlər də bu döyüşdə iştirak etdi. Suxan xan, Yecan bəy başçılığı Qızılbaş ordusuna, Qızılbaşda 2200 nəfərlər. Ama türklər 12 nəfər itki verdi. 1516-cı ildə Mardin alınır. Ustadı Süleyman bəyin qoruduğu Mardin. Diyarbəkirdə Bıyıqlı Mehmet Paşa alırdı. Sonra Hasan Keyf alınır. Batman Türkiyədə. Yəni Bıyıqlı Mehmet Paşa alınır. Sonra Mosul alınır. İraqda, Şimali İraqda. Məhz burada dayanır artıq. 1517-ci ildə Mehmet Paşa. Bıyıqlı Mehmet Paşa. Buranı alır. Demək ki, 1514-ci 17-ci ildə 3 ildə Sultan Səlimin dövründə Qızılbaşlar Osmanlı Səfəv müharibəsində Qızılbaşlar Ərzincan, Diyarbəkir bir də Şimali İraqda itirirlər. Elə həmin dövrdə də 30-cu ildə Şərəf xan Bitlis hakimi Üləmə Təkanın hücumdan aralı qalır. Kürd olubdur, Şərəf xan öldürür. Bitlis hakimi olubdur. Zəriqi yaxınlığında məqdəti olursa 1532-ci ildə Bitlisi alırlar. Üləmə Təkanı alır, hansı ki Osmanlı tərəfə keçmişdir.
Sonra Ermenistan kalasını aldı. 1530'da Xosrov Paşa Osmanlı Türk sərkərdəsi. 1533-ci ildə Qarağaz Cənubi yaxınlığında, Qarağaz yaxınlığında, Cənubi Azərbaycanda Sultan Süleyman birinci yürüşsən Azərbaycana İbrahim Paşa, Paşa məğlub edilir. Hansı böyük qələbə idi bu. Bu qələbədə 1530-ci ildə bu döyüşdə Səfəvi ordusuna Bəhram Mirzə, Şahsman oğlu, yəni Şahsman Asımın qardaşı, Əlqaf Mirzə, yenə Şahın qardaşı ikisi də Bəhram Mirzə, Əlqaf Mirzə, Şah Tamasının qardaşı olub İsmailin oğulları. Sonra Hüseyin xan Şamlı, Əmir Sultan Rumlu, Qazi xan, Təkəlo, Süleyman Sultan Rumlu başçıq eləyirdi. Böyük qələbə çalınlar İbrahim Paşa üzərində. 2000-dən artıq Türk öldürüb bu döyüşdə. 1530-cu ildə Van yaxınlandı yenə bir döyüşdə. Bu dəfə Üləma Təkəlo məğlub edilir. 1530-cu ildə Dəmə yaxınlandı Türklərlə döyüşdə. Türklər məğlub edilir. Əmir Sultan Rumlu, Çıraq Sultan Ustazlı başçılıq edirdi o Səfəvi ordusuna. Ümumiyyətlə baxanda çoxları bunu bilmir. Məhdə qalanam ki, bəzi Türk tarixçilər deyirlər ki, güya ki, 16-cı əsrdə güya Şah Abbasa kimi Səfəvilər heç vaxt Türkləri məğlub edə bilməz. Hansı ki, 5 dəfə Şah Osmanın dövründə, 30 dəfə də Şah birinci Təhmasibin dövründə Səfəvilər meydan döyüşündə Türkləri məğlub edə bilmişdi. Şah Təhmasibin ümumiyyətlə hakimiyyət dövründə 200-ə yaxın meydan və qala döyüşü olur ki, bunun 30 dənə qələbə çalınıbdır meydan döyüşündə Türklər üzərində. Hansı ki, bu az deyildi həqiqətən. Bəzilər bu deyə bilər ki, bu çox, bəziləri çoxsu bu kiçik döyüşlər olur, amma nə kiçik döyüş meydan döyüşü deyil ki. Fərqi yoxdur, kiçik böyük. Sonra deməli, əziz dostlar, 1534-cü dəmə yaxınında dedim, Türklərin məğlub edir. Sonra Vanı döyüşsüz alır, Şahdan Məsib özü 1534-cü ildə Van şəhərinə döyüş alır. 1534-cü ildə Vostan yaxınlığında Məhəmməd Paşa Türk ordusu, məğlub edir Məhəmməd Paşanın başçılığında, 12 min Türk ordusu. 1534-cü ildə yenə Türklər məğlub edilir. 1534-cü ildə birinci bilmir harda məğlub edilir, o bu döyüş var harda olur. Sonra Əlciz yaxınlığında 1534-cü ildə bir yenə məğlub edilir. Demək olar ki, Türklər. Sonra 1534-cü ildə Əlciz yaxınlığında yenə ikinci dəfə məğlub edilir. Sonra 1534-cü ildə daha bir döyüşü bilmir harda olur. Sonra Əlciz yaxınlığında üçüncü dəfə məğlub edilir Türklər. Çox Əlciz, bilirsiniz, Van gölünün ətrafında bir cənabında Van şəhəridir. Sonra Ərcişdir, Bitlisi Van gölünün sahillərində idi. Ardıcı Şah Tahmasib Ərciş şahını bir dəfə Məhəmməd Paşanın məğlub edir Türklər. Bu dəfə az bir qüvvəsi qalmışdı Şah Tahmasibin. 4-5 dəfə çox oldu Türklər, onun yenə də amma döyüşə gerisi və Məhəmməd Mehmet Paşanın məğlub edir. Ərciş şahlandı, amma 3 meydan döyüşünü Səfəvi ordusuna Bəhram Mirzə başlayır. Yəni, Şah İsmailin oğlu, hansı ki, orası da gücü sərkərdə idi. Şah İsmailin oğulları gücü sərkərdələr idi. Ərqas Mirzə, Bəhram Mirzə və sonra onların çoxlu qələbələri var idi. 3 dəfə Bəhram Mirzə Osmanlı qoşunlarını məğlub edə bilmişdi. İkinci döyüşündə Əlciz yaxınlığında Sinan Paşa, Dərzi Əli, Hacı Paşa, Yahya və Basman Türk ordusuna Sinan Paşa öldürmüşdü bu döyüşdə. Sonra Ərcişi alır, Bəhram Mirzə Ərcişi alır Türklərdən. 1500-də fikir verdiyiniz kimi Ardızı özbəklər və Türklər ordusuna çoxlu qələbələri olur 1530-cu illərdə Səfəvi ordusunu seyredir. Sonra 1547-ci ildə Səfəvilərlə, yenə də Səfəvilərlə Türklərin döyüşləri başlayır. Sonra 1547-ci ildə Osmanlı sərkərdəsi Bəsrəyi hücum eləyir. Abdullah Münzir Bəsrə hakimi meydan döyüşünə çıxanı məğlub edilir. Bu 1547-ci ildə olan bu döyüş Şah Tahmasibin hakimiyyəti dövründə Səfəvilərin 15-ci cəmi Səfəvi dövlətinin Şah İsmailın hakimiyyəti dövründə 27-ci məğlubiyyəti idi. 1547-ci ildə Bəsrəni alır, Bəsrəni alır, sonra Ələşkət yaxınlığı 1547-ci ildə Türk sərkərdəsi Dərzi Davud Pasin hakimidir, hansı ki o məğlub edir. Qayıtmış bəy Xınıslı, Uluxan bəy Səhədülü başçılıq edirdi bu döyüşdə. Təsəvvür edir, Alpavutda döyüşdür Səfəvi, Alpavut Türk tayfası Səfəvi ordusunda. Səfəvilər 100 nəfər, amma Türkdə təsəvvür 700-ə yaxın 7 dəfə çox döyüş getirir bu döyüşdə. 1547-ci ildə Urna yaxınlığında yenə o deməli Kürd əmirlərə məğlub edir. Sultan Süleyman Kürd əmirlərinə əmr vermişdi ki,
hücum mərhələsində Urna qalasını alsan, yəni yürüşün öncəsi istəyirdi ki, bəzi qalalar alınsın. Amma təsəvvürün Vəli Sultan Zülqədər Urmi hakimi, 300 nəfər qüvvə süvarisi olsa da, qaladan çıxır qala yaxınlığında 5000 nəfəri Kürt süvarisinin məğlubiyyəti uğradı. Hansı Kürt nə qədər özündən çox olan, 18 nəfərin nə qədər çox olan qoşunu məğlub elədi. Demək olar ki, bu Şah Damasının hakimiyyətinin dövründə təxminən 70-ə yaxın qələbə olmuşdu ki, meydan olmuşdu. Ən parlaq qələbələrindən biri məsələn bu döyüşdür, Urna yaxınlığında bu döyüş idi. 48-ci ildə Kərbişət yaxınlığında, Mələt yaxınlığında 40 minli Türk ordusuna, Səfəvi ordusuna məğlub olur. Abdullah xan, bir də Şahverdi Ziyadoğlu, bir də Əli Sultan Basıqlıydı Səfəvi ordusuna. Türk ordusuna Əli Paşa, Məhəmməd Paşa, Əhməd Paşa, Heydər Paşa, bir də Əlqas Mirzə idi. Hansı ki, keçmiş Türklər tərəfi Şirvandan qovulandan sonra. Qars yaxınında 1548-ci ildə 4000 nəfəri Türk süvarisi məğlub edir. İsmail Mirzə, hansı gücü sərkərdə idi, sonradan şah olan, qısa müddət il yarımlıq olsa da şah olmuşdu. Şah Tamasimin oğlu Osman Çələbi qullar ağasını məğlub edir. Bu döyüşdə təsəvvür eləyin, 2000 təzə vaxtda 2000 döyüşçü itirirlər Türklər. Sonra təslim olacağını bildirir Osman Çələbi qullar ağası. Hücum eləyib, Malovda qəfələrini öldürmək istəyir. Hansı ki, nə vaxtsa Sultan Murada da, Türk Sultanı da, Serb, necə, Miloš Obrić belə hücum eləmişdir. Bu da, o dövrün tarixçisi olan Həsən Bəy Rumlu yazır ki, yerindən də İsmail Mirzə tərpəndir. Amma o Türklər hamısı əsr düşənlərin məhvələməsini əmr edir. 4000 nəfər Türk döyüşü bu döyüşdə öldürülür. 5000 yaxındakı hansı işçi gətirmişdilər, qaz saxınlarına, oranı bərq eləməyə, o da öldürdü. 9000 Türklə cəmi içki verir, hansı ki bu döyüş şahlamasının hakimiyyət dövrü Türklər olan ən qanlı döyüşlərdən biri idi. 1548-ci ildə yenə Türklər məğlub edilir. 1548-ci ardısı yenə məğlub olsun. Bayburt yaxınlığında yenə Türklər məğlub edilir. Sonra 1548-ci Ərzincan yaxınlığında yenə Türklər məğlub edilir. Şah Tahmasib özü Ərzincanı yürüş edib yandırır ora. İsmail Mirzə Biğurt yaxınlığında Türkləri məğlub eləmişdi. Məhəmməd Paşa Təkalı oğlunu bu döyüşlərdə Sultan Şahqulu Sultan Əfşar, Mahmud Xan Şahverdi bəy Keçəl, Pirqulu bəy Əfşar basın eləmişdir. Ardıcıl olan bu bir neçə qələbədə. 1548-ci ildə sonra Həmədan Osman Paşa Rumi Əlqas Mirzə ilə hücum eləyib, Həmədan alınır. Əlqas Mirzəyə Şah Sultan Süleyman əmr verir ki, Kürdistan tərəfdən İrana keçsin. Bu İranın əsas hissələri Həmədan, İsfahan, bunlar hamısı almaq əmr eləyir. Böyük qoşunla hücum edən Əlqas Mirzə Həmədanı alır, sonra Qumu alır, sonra Qaşanı alır, Qaşan şəhərini. İsfahanı ala bilmir, amma 1548-ci ildə Şah Təqiəddin Məhəmməd bir də qardaşı bir başçılıq edirdi İsfahan şəhərini. İsfahanı ala bilmir, geri çəkilir. Biraz Fars vilayətində Yasxaz qalasına mühasisə alır. Fars Əlqas Mirzə. Cəmi Əlqas Mirzənin 15-ə yaxın döyüşü olmuşdu. Sonra 1548-ci ildə Ağqala 5 günün Şirazı mühasisə orasında ala bilmir. Cüneyt bəy basqılamışdı. Bu qarmaqına. 1548-ci ildə Behban yaxınlığında, bir də ki 1548-ci ildə Behban yaxınlığında başqa bir yeni bir döyüşdür. Sonra üçüncü döyüş olur. Əlqas Mirzə Silistan və Məməsəni hakimlərini məğlub eləyir. Sonra 1548-ci ildə Behbanı alır, amma 1548-ci ildə Şüştər qalasını ala bilmədiyinə görə artıq İrandan, yəni Səhəvi dövlətin ərəsindən çıxıb İraqa qayıdır. Sonra da Şah Sultan Süleymanın yanına çağırsa da İstanbula, Bağdatdan getirmək istəmirdi. Ona qarşı qoşun göndərir. Əlqas Mirzə 30 minlə qoşun Türk qoşuna göndərilir. Əlqas Mirzə məğlub edir. Bu dəfə səhvələrə əsir düşüb ona. 1548-ci ildə Xoy qalasına Türklər alır. İskəndər Paşa Van qalası hakimi idi. Hacı Dümbili öldürülür qala hakimi Xoy qalasını. 1548-ci Urmə yaxında yenə səhvələr məğlub olar. Süleyman Çələbi Çehni Urmə hakimi Kürdistan əmirləri onu məğlub edir. Sonra Səfəvi Osmanlı müharibəsi 1549-cu ildə davam edir. Qargiri qalasını Şahverdi xan Ziyadoğlu Naxçıvanda alır. 200 nəfər Türk öldürür. Burada Süleyman bəy Kürd başçılığı verirdi. Əsir düşür Səfəvilərin. 1550-ci ildə Şəhrizir yaxınlığında ardası 40-cı döyüş olur Türklərlə. Sevindik bəy Qorçubaşı, Həsən bəy Yüzbaşı, bir də Rüstəm bəy Əfşan başçılıq edir Səfəvi ordusu, Səfəvi qoşunu, böyük qoşun deyildi. Türkləri məğlub edir, Qorçular edir, Türkləri tam isə
Baqə Əldəlan Şəhruzur hakimi idi. İraqda, yəni Kərkükdə məğlub edilsə. 1552-ci ildə ən çox demək olar ki, Türklər arasında qələbə olan il idi. Çoxlu meydan döyüşdə. 1552-ci ildə Ərziş yaxında Əli Sultan Səfəvi sərkərdəsi Qara Piri Qara Pirini məğlub edir. Ərziş hakimi idi. Sonra Ərziş yaxında 5-ci döyüş olur. Şahatlanmasının hakimiyyəti dövründə, yəni Türklərlə. 1552-ci ildə Didəm yaxınlandı. Ələşkirtdə yenə döyüş olur. Uluq bəy və Ərziş yaxında qələb qazanmış. Sonra xəlifə Ənsar, Həmzə bəy, Talış bəyin başçılığı edir Səfəvi ordusuna. Əxlat yaxınlığında Şəmsəddin xan Türkləri yenə məğlub. 1552-ci ildə sonra Adil Cevası yaxınlığında yenə bir döyüş olur. Türklər üzərində Türklər böyük istilər verir. Qayıtmış xan dedi Allah qulu sultan başçılığı edir Səfəvi ordusuna. 52-ci ildə növbəti qələb olur. Sonra 1552-ci ildə Pasin və Avnik yaxınlığında yenə döyüşdə məğlub edir. Türklər məğlub edir. İbrahim xan Bəxti məğlub edir. Bəxti Türk tayfasıdır Osmanlı İmperiyası olan. 1552-ci ildə Əxlat qalası alınır. Ədhəm bəy Rumlu alır Ədhəm. Tural bəy Pasin və Avnik hakimi idi. O Əxlat hakimi. Sonra Van yaxınında 1552-ci ildə yeni bir döyüşdə Türklər məğlub edir. Zahid ölçü Kürtlər idi bu dəfə. Səfərə qarşı Osmanlı ordusunun tərkibində. Sonra 1552-ci ildə Muş yaxınlığında döyüşdə 50-ci döyüş idi Türklərlə. Türklər məğlub. Muş yaxınlığında yenə bir qələbə məğlub edir. Osmanlı ordusu məğlub edir. Bitlis yaxınlığında 1552-ci ildə yenə məğlub edilir. Şafiyyət xan Ziyadoğluna Ədhəm bəy Rumlu başçılığı edirdi. Osmanlı qoşunları arasında Mustafa bəy mükürü, bir Nasir bəy Əbdal bəy başçılığı edirdilər. Amma 1552-ci ildə bir məğlubiyyət olur Səfəvi qoşununun. Qazelində Gürcistanda çox az olduğuna görə qəfildən Gürcistan hücumunda 300 nəfər əsgər itirilirlər Gürcistan. Toyğun bəy Qazana Şəki hakimi Bədir və Yüzbaşıdan Bədir və Yüzbaşı başçılığı edirdi Səfəvi qoşunu. Daha doğrusu bu Türklər məğlub edilmişdir. Səfəvilər İskəndər Paşa Əzrun hakimi Qazelində. 1552-ci ildə Pasin yaxınlığı yəni Türklər məğlub edilir. Şahverdi xan Ziyadoğlu Türkləri. Görün Şahverdi xan Ziyadoğlu'nun Zavad xanın ulu babasının önündə qədər qələbələri o. 1552-ci ildə sonra Pasin yaxınlığında Ərzurumda Məhəmməd bəy Türkman Türü Osmanlı qoşuna məğlub edir. Sonra Pasin yaxınlığı daha iki döyüş olur 52-ci ildə Ərzurumda Ədhəm bəy Rumlu Türü Osmanlı qoşuna məğlub edir. O Pasin yaxınlığında bir döyüşdə İsmail Mirzə Səfəvi sərkərdəsi Osmanlı qoşunu böyük məğlubiyyətə uğradı. Bu ən böyük qələbələrdən biridir. Minlərlə türk döyüşçüsü bu döyüşdə öldürülür Pasin yaxınlığında. İsmail Mirzənin Şah Saməsifin oğlundan, bundan başqa Məhəmməd bəy Türkman, Ərfən bəy Rumlu, Əmir Qeyb Sultan Ustazlı, Uluxan bəy Səhədli, Səhədli Qaraqonu tayfası idi. İbrahim xəlifə Alpavut başçılıq edirdi. Görün, nə qədər türk sərkərdələri, hakimləri öldürüldü və yaxud əsir düşdü bu döyüşdə. Pasin yaxınlığında, Ərzurumda yaxınlığında olan bu döyüşdə. İskəndər Paşa, Pasin Ərzurum hakimi, Kəbir İsa, Mələş hakimi, Mahmud bəy, Ramazan bəy, İskəndər Paşanın qardaşı olur, Pir Hüseyin bəy, Kəmişgəzək hakimi olur, Xeyrəddin bəy, Malatya hakimi olur, Mustafa bəy, Trabzon hakimi olur, Heydər bəy, Pasin əmri olur, Əliağa Qullarağası, Bayburtlu, sonra Məhəmməd bəy Əli, sonra Məhəmməd bəy, Əli bəy, İskəndər Paşanın qanı, Ərzurum qazısı. Türkdə əsir düşür Səfəvi ordusuna. Buna görə 1552-ci ildə bu qələbələrə görə idi ki, son yürüşündən sonra Sultan Süleyman artıq sülh müqaviləsi imzalı Səfəvilər. Artıq Səfəvilər çox güclənmiş, əvvəlkindən çox güclənmiş. Sonra 1552-ci ildə Ərziş qalası 3 ay mühasirədən sonra alınır. Bədir xan ustadçılığı, Sevindik bəy qorçubaşı, Həsən bəy yüzbaşı, bir də Dərviş bəy topçu başçılığı edir Səfəvi ordusuna. Səfəvi tarixçisi Həsən bəy Rumlu yazır ki, Dərviş bəy topçu. Bu dövrdə elə top, yekə top var idi ki, hansı ki Türk o vaxtda bundan 100 il əvvəl Türklər də İstanbul, Konstantinopol alanda yekə top, şahın topu, yekə topla atmışdılar. Onun səbəbinə ən çox Konstantinopol almışdılar. Təxminən o ölçüdə, o burda topla Ərziş qalası atəşə tutulurdu. Həsən bəy Rumlu Səfəvi tarixçisi yazır ki, o atanda sanki göy görünürdü, şimşət çaxırdı, Türklər qulağına tuturdu. Təzə vaxtda Səfəvi ordusunda toplar az idi, şəxsən çox fikir vermirdi.
top sanki ordu sağlara silah saymadı. Yani bu kişilikten değildi. Ama getirdik ki mən aydın oldu ki onsuz bu yani bu çok vacibdi top sanki ordu silahı həmin dövrdə. 1552-ci yıl Səfəvi ordusunda da Türkçe ordusundan zayıf toplar olmuyor. 1552-ci ildə Adil-Cevaz yaxınında, Əxrat yaxınlarında Türkçe yenə məğlub olur. Bəkdaşoğlu Səfəvi sərkərdəsi Yalaqıstı Paşa bir də Mustafa bəyə məğlub edir. Sonra 1552-ci ildə Ərciş təslim edilir. 1552-ci ildə sonra Bargiri qalası təslim olur. Şah Damasi bu ki qalanı özü tutur. Sonra 1554-cü ildə Bazarçay yaxınlığında Düşlər məğlub edir. Uluxan və Səhədülü Qaraboyunu basılır, bu Səhədülü qoşuna basılır. Amma Düşlərə də Qazan bəy basılır. 1554-cü ildə iki qələbə çalınır. Həsən bəy yüzbaşı, bir də Uluxan və Səhədülü Osmanlı Səhədülü, Osmanlı vəzirin vəkilini məğlub edirlər. 1554-cü ildə Oltu yaxınlandı. Ərzurumda İsmail Mirzə ilə Şahbulu Xəlifə Möhmüddə Sınan Paşanı məğlub edir, əsir alırlar. Salam əziz dostlar, əziz tarix sevərlər, bugünkü mövzu 1578-1590-cı il 12 illik Səfəvi Osmanlı müharibəsi haqqındadır. Səfəvi Osmanlı müharibəsi bu müharibə 12 il davam edən 16-cı əsrdə nəinki Osmanlı imperiyasına, ümumiyyətlə, haradasa 70-dən artıq Səfəvi dövlətinin 16-cı əsrdə müharibəsi olub ki, ən böyük müharibəsi məhz bu müharibə olub. Həm də ki, Səfəvi dövlətinin ən böyük məğlubiyyəti olub. Yeganə və ən böyük məğlubiyyəti məhz bu müharibə olub. Bu müharibə başqa müharibələrdən nə ilə fərqlənir? Ən birinci, dediyim kimi, böyüklüyünə görə, məsələn, nə görə bu müharibəni mən başqa müharibələrdən böyük sanıram, hətta 41 ilik bundan əvvəl davam edən Səfəvi Osmanlı müharibəsindən çox bu müharibə ən böyük müharibə olub. Bu müharibədə Osmanlı imperiyası, yəni tarixi mənbələrdə göstərilənə görə Səfəvi dövlətinə qarşı 330 mindən çox əsgər səfər verilib müharibələrə. Bundan əlavə, hardasa 30 minə yaxın Kırım xanın qüvvələrini hesablasaq, bir də ki, Şirvan qiyamçılarını, Şəki Şirvan qiyamçılarını hansı da Osmanlı imperiyası tərəfində Səfəvilər qarşı döyüşdür. Bəzi Dağıstan hakimlərinin qüvvələrini hesablasaq, ümumiyyətlə 360 minən artıq böyük qüvvələrə qarşı Səfəvi dövləti döyüşür. Bu müharibədə Səfəvi imperiyası 150 minə yaxın döyüşdə səfərbər edib ki, bu cəmi hesablayanda hər iki tərəfin qüvvələrini yarım milyondan çox əsgər döyüşür bu müharibədə. Bu da göstərir ki, bu 16-cı əsrdə Səfəvi dövlətinin ən böyük müharibəsi olub. Bir də bu müharibə başqa müharibələrlə nə ilə fərqlənir? Məsələn, Səfəvi bundan əvvəlki 41 il müharibədən nə ilə fərqlənir? Bu müharibədə məsələn, Şah İsmailin dövründə Səfəvi Osmanlı müharibəsinə baxanda 20-30 mindən artıq döyüşçünün iştirak etdiyi haradasa 2-3 meydan döyüşü olub. Şah Taxtəvəsin dövründə də o qədər. Amma 30 bu müharibə baxanda 1578-1590-cı ildə davam edən bu müharibədə təsəvvürün 30 mindən çox döyüşçünün iştirak etdiyi 20-yə yaxın meydan döyüşü olub. Bu da ki, əvvəlki müharibədə nə qədər qat-qat böyük olduğunu göstərir. Bu, əvvəlki Səfəvi Osmanlı müharibəsinin üçüncü fərqi də budur ki, birinci dəfə idi ki, türkçülər Azərbaycanın gəmilərlə də hücum edir. Məsələn, 60-dan artıq gəmi Kür çayı vasitəsilə Azərbaycana türkçülər hücum edir 60-dan artıq gəmi ilə. Yəni, donanmada iştirak edib bu yürüşdə. Bu yürüş Şərqi Anadolu'dan, yəni Osmanlı İmperiyası Kür çayını, Ərzurum, Ərzincandan bu yürüş başladı. Bu yürüşdə gəmilər də iştirak edir. Bildiyiniz kimi Osmanlı İmperiyası hətta Avropa belə məsələn Belqrada hücum edəndə mühasirə edəndə və yaxud da Budapeştdə gəmilərlə də yürüşə çıxırlar. Gəmilər də iştirak edir bu yürüşdə. Bir çox şeyə görə ümumiyyətlə bu ən böyük müharibəsi olubdur Səfəvi dövlətinin. Nəinki Osmanlı İmperiyasına eləcə də bütün 16-cı əsrdə
Səfəvi dövlətini. Müharibə necə başladı? Müharibə birinci nə üçün başladı? Çünki Səfəvi dövlətində Şah Məhəmməd Xudabəndi padşahlıq edirdi. Hansı ki, gözləri görmürdü, kör idi. Ona görə dövləti arvadı əlinə almışdı. Əmirlər mərkəzə tabi olmurdu. Qızılbaş tayfaları bir-birinə mübarizə aparırdılar. Yüksək mənsəb uğrunda. Müharibə necə başladı? 1578-ci ildə kürdlər Ərzurum paşasının, Van Ərzurum paşalarının, hakimlərinin göstərişi ilə Azərbaycana özüm eləyir. Səlməz və Xoy yaxınlığında Hüseyin xan Sultan Xanıslı, bir də Mahmud Sultan Rumlu onların qarşısında sıçradı meydan döyüşdə kürdlərə məlum olurlar. Ümumiyyətlə, bu döyüş Səfəvi ordusunun 16-cı əsrində 300-cü döyüşü olub. 1578-ci Səlməz və Xoy arasında olan döyüş. Bundan sonra kürdlər daha da irəli gedib Göyərçinlik qalasını alırlar, Urmiya yaxınlığında. Sonra Urmiya qalasını özünü alırlar. Amma Təbriz Bəylərbəyi və yaxud da bu, həm də ki, bu Azərbaycan Bəylərbəyi bu adlanırdı. Əmirxan Türkman Qaraqoyunun. Səlməz və Xoy yaxınlığında 15 minlik təxminən qüvvənin kürdləri məğlub edir, geri otuzlara bilir. Sonra Şuragil yaxınlığında Qaraxan Sultan Bayburtlu Ərzurum paşasının qüvvələrinə məğlubiyyətə uğradır. Ya gördüyünüz kimi Səfəvə dövləti nə qədər zəif olsa da Şah Məhəmməd Xudabəndi dövründə hətta Səfəvə ordusu yenə də bu müharibədə yenə də güclü idi. Səfəvə ordusu həmişə güclü olub. ildə Lələ Mustafa Paşa hansı ki Sultan Türk Sultanının tərbiyəçisi, yəni Lələ tərbiyəçidir. 1578-ci ildə Ərzurumdan yürüşə başlayır. O dövrdə Azərbaycanda 4 bəylərbəyi var idi. 4 hakimi, yəni Şirvan bəylərbəyi, Şirvan bölgəsini əhatə edirdi. Qarabağ bəylərbəyi, hansısa ki, indiki Azərbaycanın Kürdən tutmuş çıxır səddə kimi, yəni indiki Ermənistan arasına kimi, bir də cənubda Arasana kimi əhatə edirdi. Qarabağ o dövrdə Gürcistandan başlayırdı, şimal Kürdistana. Bir Çuxursat bəylərbəyi idi, hansı ki Çuxursat indiki Ermənistan arasını, bir də ki Naxçıvanı əhatə edirdi, bir də Təbriz bəylərbəyi bütün Cənubi Azərbaycanı əhatə edirdi. 4 bəylərbəyi idi, 2 bəylərbəyi 1578-ci ildə Türk ordusunun qarşısından sonra təsəvvür eləyin, 25 minlik Qarabağ və Çuxursat qoşunu, hansı ki bunlara Qarabağ bəylərbəyi İmam Qulu xan idi. Çıxırsat bəylərbəyi Məhəmmədi xan Toxmaq ustacılı idi. 100 mini Osmanlı ordusunun qarşısına sıxır 25 mini qüvvənin, 7 mini Gürcü qoşunu bu döyüşdə iştirak edib. Əvvəlcə Qızılbaş qoşunu Çıldır yaxınlığında, hansı ki Türkiyənin şərqində də bu Çıldır gölü. Çıldır yaxınlığında əvvəlcə türkləri məğlub edə bilir. 20-30 minlik, yəni Türk ordusunun 100 minlik, 20-30 minlik Türk ordusunun bir hissəsini məğlub edirlər. Amma Türkiyə komandanlığı əlavə yenə 30 minlik ordu göndərilir, yəni ordunun bir hissəsini, qoşunu göndərir. Bu dəfə Türklər, Qızılbaş ordusu yəni sərdarsız qalmışdı komandanlıqda. Təsəvvürən Türklər məğlub olub, Qızılbaşlar Türklər məğlub eləyərək 20 kilometrə yaxın mərkəzdən uzaqlaşmışdı. Məhz tarixdə çox belə olubdur. Məhz komandansız qalır Qızılbaş ordusu və yeni əlavə qüvvələr göndərilər Mustafa Paşa. Səhv Qızılbaş ordusu məğlub eləyir. Deməli, bu ən böyük birinci meydan döyüşüydü. Səfəvilərin bu müharibədə, Səfəvilərlə Türklər Osmanlılar arasında. Təsəvvür eləyin, 7000-ə yaxın Qızılbaş döyüşü bu döyüşdə həlak oldu. 3000-ə yaxın Türk, bir də ki 3000-ə yaxın Qızılbaş əsgəri hansı ki əsir düşmüşdü Türklərə, onlar sonradan edam edir. Cəmi 10000 iski verdə Qızılbaş ordusu. Həmin dövrdə Səfəvi tarixçisi İskəndər bəy Münşi Türkman yazır ki, Azərbaycanın 4 bəylərbəyi, yəni Şirvan, Çorsət, Qarabağ, bir də ki Təbriz bəylərbəyi, Səfəvi qoşunlarının Səfəvi eləsəydə 50 minlik qüvvə toplana bilər. Yəni Azərbaycan 4 bəylərbəyindən 12 minə, 12-15 min qüvvə toplamaq mümkün idi. Amma 100 minlik Osmanlı ordusunun qarşısında məhz 2 əyalət
hakimə çıxdı. Bu da ki, çox böyük fərq var idi. Təsən, 3 dəfə çox idi Osmanlı. Osmanlı ordusu. Qızılbaş ordusundan. Bu döyüşdən sonra irəli gedir, deməli, Tiflisi mühasirə alınır. 8-10 minlik qarzanı var idi. 60 minlik qüvvə ilə Osmanlı komandanı mühasirə alır. Tiflis kapitulasiya olur, yəni təslim olunur, Qızılbaş ordusu tərk edir. Sonra Qaburu yaxınlığında bir döyüşdə, bu dəfə artıq Qarabağ xanlığı, bir də ki, Təbriz bəyləri, bəylər bəyi, Əmir xan, düşmanın qüvvələri Qaburu yaxınlığında böyük zərbə vurur Osmanlı ordusuna. 2000-dən artıq türk öldürür bu döyüşdə. Amma yenə də Qaburu yaxınlığında yenə bir böyük məğlubiyyət olur. Az qala faciəli məğlubiyyət olur. Məsələn, çaylar yaxınlığında döyüşdə çox təhlükəli olur. Arxası çay olanda, məsələn, ordu geri çəkilərkən çox insan suda batır. 15 minə yaxın bu döyüşdə Əmir xanın oğlu, hansı ki Sultan Murad xan başqalarıydı, mərkəzdən icazəsiz yerə gedir və türklərə əsir düşür böyük bir ordu. 15 min qızılbaş döyüşü öldürülür, 5 min yaxın əsir verir. 16-cı əsrin ümumiyyətlə ən böyük məğlubiyyətlərindən biri idi. Qoyun keçidi yaxınlığında, yəni Mingisevr yaxınlığında olub bu döyüş. Bundan sonra amma yenə də İmam Xuloqan Qacar böyük zərbə vurur. Qanıq çayına türklər keçərkən təsəvvürün 80-90 mini ordunun 8 mini litrlə bu da Qabur yaxın. Çaylar keçmək çox təhlükəlidir. Acı fikir versəz, nə qədər belə döyüşlər var. Mərv döyüşündə 30 mindən çox, 30 min arası Özbək ordusunun 28 mini geri çəkilərkən bataqlıqda çayda batdı. Sonra Napoleon Rusiyadan geri çəkilərkən Berezina çayını keçərkən 30 minə yaxın itki vermişdi. Və yaxud da türklər Avstriyanın döyüşdə Zinta çayını keçərkən 30 minə yaxın təsəvvür Osmanlı döyüşü öldürüldü. Türk sultanı sadəcə seyr edirdi bu qırğını. Yəni müharibələrdə çaylar keçmə çox təhlükəli olur həqiqətən də. Qanıq çayında bunlar, bu sonra deməli, türklər gəlib çatırlar Ələşə, indiki Yevlax rayonunun Kürdən şimal hissəsinə, mərkəzini buranın mərkəz ilə bir qala tikirlər. Bütün demək olar ki, Şirvan ərəsi, Gürcistan ərəsi Osmanlılar tərəfindən işğal olunur. Osmanlı ordusu burada qarnizonları qoyur, artıq geri çəkilir. Yəni, Təbrizə getməyə, başqa yerə almağa qüvvə olmur. Nəyə görə? Təsəvvürün 100 mini Osmanlı ordusunun 20-30 mini qırıldı bu yürüşdə. Haradasa 30 minə çox da Gürcistanda və Şirvanda qarnizonlar qoyurdu. Artıq təxminən ordunun yarısı yox idi. Yəni ki, 40-50 mini ordundan da Lələ Mustafa Paşa Təbriz üzərinə getməyə cürət etmədi. Çox ala da bilməzdi. Gələcəkdə görəsiniz ki, Təbrizə 1585-ci ildə yürüş eləyəndə 280 minlik türk ordusu iştirak eləmişdi. Bu mənbələrdən bu göstərir 230-280 minlik olubdu türk ordusunun sayı. Ordunun yarısını artıq geri çəkilir. Osmanlı ordusu. Təsəvvürün geri çəkilərkən Lori və Tiblis arasında 5-6 mini əlavə qüvvə itirir. Bu yürüyü itirir türklər. Qar çoğuna, sentyabrda qar çoğuna Gürcistanda. Bu yürüş, Osmanlı ordusunun bu yürüşü Napoleonun Rusiya yürüşünə də çox oxşayır. Nəyə görə? Çünki bu müharibədə, məsələn, döyüşlərdə Napoleon kimi türklər də döyüşlərdə çox əskər itirirlər. Sonra İmam Qulu xanların, Kartlı və Gürcü padşahı Simanın dəfələrlə partisi müharibəsi aparırlar. Döyüş, dəfələrlə böyük istikələr verirlər. Məsələn, Qanıq çayını 8 min istikə verirlər. Qabrı sağ yaxını 3 minən artıq türk öldürüldü. Bir tərəfdən soyuqdan qırıldılar. Bir tərəfdən döyüşlərdə qırıldılar. Türk ordusu geri çəkilir. Müharibə məsələn, döyüşlərin birinci mərhələsi bitir, amma sonra vəziyyət necə edir? Deməli, Şirvan bəyləri bəyi olan Araz xan Romlu hansı ki cəsur sərkərdə idi, xan, mərd kişi idi, Səfəvi tarixinin yazısına görə. Salyan yaxını türklərin məğlubiyyətə uğradır. Amma, yəni, kiçik qüvvəsi olduğuna görə Kürün cənub hissəsinə çəkilmişdi. Artıq da Lələ Mustafa Paşa da Osman Paşa adlı paşanı Şirvana hakim qoymuşdu. Onun göndərdiyi qoşun dəstə 1578-ci ildə Salyan yaxınına məğlubiyyət
Xürrəm Ağa Türk sərkərdəsi idi. Ara Sanuromlu onu məğlub edir. Amma əsas döyüş 1578-ci ildə Şamaxı yaxınlığında olur. Şamaxı yaxınlığında deməli, Türk 30 minlik Aras xan Romlular İmamqulu xan Qacarın Qarabağ xanı, hansı ki cəsur xan idi, həm Suxsat hakiminin köməyinə gəldi, həm şimalda Türklərə zərbə vurdu, Gürcüstanda, Qarabağ şimalda, həm cənubda Təbriz uğrunda döyüşdü, həm şərqdə Şamaxı xanlı hakiminin köməyinə gəldi. 30 minlik Aras xan Romlunun Şirvan hakimi Osman Paşanın 36 minə yaxın, 40 minə yaxın qüvvəsi ilə qarşılaşdı. Ən birinci, amma bu, burada Türk ordusunun sayı az idi. Nəyə görə? Çünki Kırım Tatarları sonradan köməyə gəlirlər. Bu döyüşdə 10 minə yaxın Türk iştirak edirdi. Sonra 3 minə yaxın Şirvan qiyamçısı, Şirvan hakimi, Şirvan qiyamçılar iştirak edirdi. Şirvan qiyamçılarına Əbu Bəkir, bu Bürhan, Burhanın oğlu, yəni Şah Tahmasibin qardaşı oğlunun nəvəsi, qardaşı oğlunun, yəni oğlu iştirak edirdi, yəni Şasman nəslindən idi Əbu Bəkir. Osmanlılar müttəfiq idi, Şirvana idarə eləsin. Sonra 2-3 minli ləzgi, bir də ki, qara böyüşlər iştirak edirdi. Qara böyüşlər yəni kimdir? Keçmişdə Şirvan hərbiçilərin davamçıları idi. 16, əvvəlcə Səfəvi ordusu üstünlük qazansa da bu döyüşdə, amma təsəvvürün 16-20 minli Tatar qoşuna Kırım xanı Gəray xan, Adil Gəray xan sonradan özünü döyüşdə təsəvvür mühasirə düşür. Osmanlı Qızılbaş ordusu dəhşətli məğlubiyyətə uğrar. Bu döyüşdə təsəvvür elə 10 min Qızılbaş döyüşçüsü öldürülür. 15 min də yaralanır. Təsəvvür yaralanan əsir düşür. 25 min itki verir 30 minlə. Amma Aras xan Rumlu vaxtına geri çəkir, sağ qala bilsə də, amma ölməyə üstün tutur. Döyüşdə çıxmır döyüşdə, özdən sıxışdırmışsa ki, mərd adam o. 25 min itki verir Qızılbaş ordusu bu döyüşdə. Bundan sonra 1578-ci ildə Tatarlan ələzilər Cavad yaxınlığında yenə Qızılbaş qoşununu məğrub edirlər. Yəni, fikir verdiyiniz kimi ardıcıl böyük məğlubiyyətə uğrar. Nəhayət, Şah Muhammed Xudabəndə Səfəvi rəhbəri anlayır ki, yəni şahzadə öz şah və yaxud şahzadə özü ordu başında olmasa Qızılbaşda qalib gələ bilməyəcəklər. Mənbələrdə bildiyinə görə 50 min 100 minlik arası Qızılbaş ordusu Şamaxa görüş Şamaxını geri almaq üçün görüşə başlayır. Bu döyüşə Həmzə Mirzə şahzadə başçılıq eləyir. Həmzə Mirzənin o vaxtda tarixi kitablarda göstərilənə görə 8 yaşı olubdu. Amma əslinə baxsan vəzir Mirzə Salman başçılıq edir, komandanlıqdır. Yəni ordu başında Həmzə Mirzə Şahın oğlu Şahzadə olsa da Qızılbaş ordusu Şamaxıya gəlir, Şamaxını mühasirə edir. 50-100 min arası Qızılbaş ordusu. Osman Paşa Türklərin Şirvan hakimi Kırım xanı köməyə çağırır. Yəni bütün qənimətlər köməyə gəlsin. Kırım xana 20 minlik 19 hardasa 20 minlik qüvvə ilə Qızılbaşlara qarşı çıxır. Təsəvvürün bir də bu döyüşdə 12-15 min Tatar olur bu döyüşdə. 3 min yəni Şirvanlı qiyamçısı, 4-5 min ləzi belə qara böyük. 20 min Mirzə Salmandakı Səfəvi vəziri ordusunu 20 minlə götürür. Tatarlara qarşı çıxır. Qalan hissəsi Şamaxını mühasirədə saxlayır. Bu döyüşdə Molla Həsənli adı ilə məşhur olan Ağsuçay yaxınında olan bu döyüşdə Qızılbaş ordusu ilk böyük qələbə çalır. Çıldır döyüşündən sonra. Təkcə 2000-lik qüvvənin Adil Gəray Kırım xanı əsir düşür. Adil bu döyüşdə Adil Gəray qardaşları Səadət Gəray, Əsgəri Gəray qaçırlar, amma Adil Gəray özü əsir düşür, sonradan öldürülür. Böyük məğlubiyyətə uğrar Kırım xanlı qüvvələri. Ümumiyyətlə bu müharibədə Kırım xanlığın ordusundan Qızılbaş ordusu arasında 9 dəfə meydan döyüşü olur ki, bu döyüşdə 4-də Qızılbaşlar qələbə çalır, 5-də Kırım xanın qüvvələri. Amma Kırım xanın qüvvələri ordusunun yarışı, onlar da Şirvanlılar da, Ləzgilər də, Qara Böyüklər də, Şirvan hakimlərinin qüvvələri də iştirak edirdi. Bundan sonra Şirvanı da alırlar. Osman Paşa təsir şəhərdən çıxır, Dağıstan, Dərbəndə də olur. Çəkilir, amma Dərbəndə almaq Qızılbaşlar tərəfdən mümkün olmur.
Qızılbaş ordusu İmamqulu xan Qacarın başçılığında yerə Ərəşə gəlir. Hansı türklərin mərkəzi Ərəş qalasını yerlə yeksan edir. 5-6 minlik hardasa Qaytas xan paşa, Qaytas paşanın komandan olduğu Ərəş qalasını türklər yeni tikdi, yerlə yeksan edir. 5-6 min türk öldürür. Bir nəfər əsir gəlir. Osman Paşa Ərəşin alındığını bildirir. Göründüyü kimi hətta bu müharibədə belə böyük məğlubiyyət olan müharibədə Qızılbaş ordusu nə qədər qələbə çalır. Ümumiyyətlə bu müharibədə təsəvvür 30-a yaxın meydan döyüşü olub ki, 31 meydan döyüşü. Bunu 18-də Səfəvilər qələbə çalır, 13-də Osmanlı dövləti. Yəni Osmanlı Səfəvi dövləti ordusu həmişə həqiqətən bütün dövlərdə güclü olur. Şəxsən mən Səfəvi ordusunu, Osmanlı ordusunun gücü sayıram. Nəyə görə? Çünki həm Şah Təhməsimin dövründə, həm Şah Məhəmməd Xudabəndin dövründə, ən bərbad dövrdə belə, hətta Şah Abbasın dövründə həmişə meydan döyüşlərində Səfəvi ordusu daha çox qələbə çalır. Bunu türk tarixində də yazılır. Sadəcə, amma Qızılbaşların türklərə məğlub olduğu bütün döyüşlərə baxsanız görəsiniz ki, həddən artıq say çoxluğundan, bir də ordusun çoxluğuna görə qələbə çalır Osmanlılar. Təsəvvür edin, uzağı 60-50 min, 60 min, 70 min meydan döyüşünə o Qızılbaşlar ordu sayılır, amma türklər 200 min, bu həddən artıq çox böyük sayı üstündə idi. 78-ci ildə baxanı fikir versə görürsə nə qədər döyüşlər. Bundan sonra nə olur? Deməli, Osmanlı rəhbərliyi Bəhram Paşanın adlı paşanı Qarabağ almağa göndərir 30 minlik qüvvə ilə. 40 minlik ordununda Həsən Paşan başçılıq edir. 40 minlik Osmanlı qoşunu da İrəvanı almağa gəlir. Hər ikisi məğlub olur. Fikir versə nə qədər böyük meydan döyüşü olur bu müharibədə. Həm Bəhram Paşanı, İmamqul xan Qacarla Simam Karta hökmdarı Gürcü Bəhram Paşanı məğlub edirlər Qarabağda. İrəvanı almağa gələndə Həsən Paşanı Məhəmmədi xan Toxmaq Çorsat hakimi məğlubiyyət alır. Ərzurum hakimi oldu Həsən Paşa. Bir sözlə Şirvanı, bir də Şirvanda bir Gürcüstanı tamamilə fəth edir. Orada 20 yaxın qala fəth, qala və şəhər fəth edən Osmanlı ordusu gördüyünüz kimi Çorsat və Qarabağı ala bilmirlər. Təsəvvürün 9 il sonra, Şirvanın 9 il sonra Qarabağı alırlar. 5 il sonra da Çorsatdır. Gördüyünüz kimi hələ hətta çox çətin oldu Azərbaycanı işğal eləmək. Dəfələrlə İmamqulu xan Qacar Osmanlı qoşunlarını məğlub edirdi Qarabağda. Bundan sonra yenə 78-ci ildə bir döyüş olur Samur yaxını yenə. Məhəmməd Xəlifə Zülqədər, Qızılbaş sərkərdəsi, Tatar xanları olan Qazi Gəray, Səfi Gəray və də Səadət Gəray ordusuna məğlub edir. Həqiqətən Tatarlarla çox çətin oldu həqiqətən də. Sonra 1579-cu ildə Əmir xan Türkman Dəbriz Bəylərbəyi Xaçmaz yaxınlığında Şirvan və Dağıstan qiyamçılarını məğlub edə bilmir. Önlərindən geri çəkilir. 1580-ci ildə bir məğlubiyyət də olur. Böyük məğlubiyyət idi. Yəni ki, Şirvan döyüşündən sonra ən böyük qanlı məğlubiyyət bu idi. Salman xan, yeni Şirvan Bəylərbəyi Əliqulu Sultan Çavuşlu ilə, yəni ki, Çavuşlu öldürüldü bu döyüşdə. Qırım xanları olan Qazi Gəray xan, Səfi Gəray xanın ordusuna 18 minlik Səfəvi ordusu bu döyüşdə 300 nəfər sağdı. Təsəvvürün 17700 nəfər insan qırıldı bu döyüşdə. Böyük məğlubiyyət idi 80-ci ildə olan bu Şirvanda olan bu döyüşdə. Amma bundan sonra yerə də 1580-ci ildə Molla Həsənli ikinci dəfə türklər və tatarlar Axsusa yaxına məğlub edilirlər. 1580-ci ildə yenə Salman xan Şirvan yeni bələbi Əmir xan Toxmaqla Bakı qalasını mühasirə 8 gün mühasirə sahası da ala bilmirlər. Ümumiyyətlə, o türklərdən qala almaq o qədər çətin idi ki, o dövrdə belə bir məsələ var ki, türklərdən qala almaq ən çətin şey idi. Nə Dərbəndi, nə Tiflisi, nə Bakını mühasirə sahada Osmanlı Qızılbaş ordusu türklərdən qala ala bilmir. Ancaq Şah Abbasın vaxtında bir-bir qalalar, şəhərlər geri alınır. 1581-ci ildə Şamax və Şaban yaxında Tatarların türklər yenidən məğlub oldular. Tatar və türk ordusuna Qazi Gəray xan, əsas ki, əsə düşmüşdü belə, Səfi Gəray xan, dəli, bir də ki, türk dəli ancı Rumi baxışları idi. Qızılbaş ordusuna Şirvanın yeni bəylərbəyi, bu müharibədə artıq 3-cü bəylərbəyi Peykər xan başçılıq idi. Şamax və Şirvan yaxınlarında arasında olmuşdu bu döyüş. Türk və Tatarlar məğlub edildilər.
580-ci ildə İrəvanı türklər döyüşsüz aldılar. Böyük bir qüvvələ İrəvanı hücum eləmişdilər. Təsəvvür 80 minlik ordu iştirak eləmişdi. İri türklər anladılar ki, yəni kiçik qüvvəylə o İrəvanı almaq mümkün deyil. Fərhad Paşa yeni Osmanlı komandalığı başçılıq edirdi. İrəvan nəhayət çıxırsad və İrəvan alanı 1580-ci ildə 1580-ci ildə İmamqul xan Qacarı, Əbu Bəkir, yeni Şirvan qiyamçıların başçıları, başçısı yəni Əbu Bəkir, Osmanlı ordusunu məğlubiyyətə uğradı. Nəyə görə Əbu Bəkir keçdi qızılbaşlar tərəfə? Çünki ümumiyyətlə bu hadisə, bu qızıl Şirvana yerkənə dövrdə ki, qızılbaşlarla Şirvanlar bir yerdə düşmənə qarşı döyüşürlər. Təsəvvür edin, 1460-cı ildə Səfəvilərlə Şirvan arası 11 dəfədən artıq müharibə olub. Yeganə bu dövrdür ki, Şirvanlarla Qızılbaşlar bir yerdə başqa düşmənə qarşı döyüşür. Yəni Şirvan Əbu Bəkir anladı ki, türklər onlara müstəqillik verməyəcək. Keçir Qızılbaşlar tərəfə. Niyazabad yaxınlığında türklər məğlub edir Şirvanda. Sonra isə Şamaxı qalası yenə alınmır, amma ona çox təəssüf ki, bu da yenə Şamaxı mühasirə açırdı, qızılbaşlar ala bilmir. Və nəhayət 1580-ci ildə o qızılbaşlar yeni məşhur döyüş olan Məşəl savaşı, hansı ki, 3 gün davam edir, gecə Məşəl əlində tutata döyüş və hər iki ordu. Böyük yenə də məğlubiyyət oldu. Bu dəfə İmamqul xan Qacar, Əbu Bəkirin qüvvələri, Osman Paşanın ordusuna məğlub edir. 50 minlik qızılbaş ordusu 7500 iski böyüdü bu döyüşdə, 3000 də əsir. Yenə də Şirvanı almaq mümkün olmalı türklərdən. Şirvan alındı, Çorsədə. Bundan sonra artıq türklər Təbriz üzərinə yeriyir. 1585-ci Əlvar yaxınlığında Həmzə Mirzənin qılınc bəyin qüvvələri türklərə məğlub olurlar. Sonra 1585-ci ildə Təcüs Mərət yaxınlığında daha böyük məğlubiyyət olur. Birinci Sufyan döyüşü kimi məşhurdur bu döyüş tarixdə. Həmzə Mirzə, Şahzadə Həmzə Mirzənin ordusu, 20-30 minlik ordusu, 60-70 minlik Osman Paşanın ordusu məğlub edir. Bəzi mənbələrdə bu döyüşdə Osmanlı ordusu 150 min göstərir. Amma ihtimal ki, böyük hamısı 20-30 minlik qüvvəyə qarşı bütün türk ordusu, 150 min türk ordusu iştirak eləməyib. 1581-ci Təbriz alınır. Təbrizə yürüşdə təsəvvürüm, tarixin kitabına göstərinə görə 230-280 minlik Osmanlı ordusu yürüşdə iştirak edir. Amma Türkiyə komandanlığı, Osman Paşa deyilən görə 40 min yararsız döyüşləri geri göndərir. Təbriz alınır türklər tərəfindən 1585-ci ildə. Bu, ümumiyyətlə, ən böyük yürüşüydü Azərbaycan ərəsi bu ordu. Təbrizdə üsyan olur, həmin ildə Təbrizdə üsyan olur. Üsyan yatarı təsəvvürün 15-20 minlik 20 min Təbrizi həlak olur bu üsyanda. Amma türklər Təbrizi alandan sonra 3 dəfə meydan döyüşündə Osmanlı qoşunları məğlub edilə bilir Həmzə Mirzənin qüvvələrinə qarşı. Birinci döyüş Fəhus çayı yaxınında Cənubi Azərbaycan Təbrizin 4 fərsəxliyində haradasa 20 kilometrində 10 min içki verir Osmanlı qoşuna. İskəndər Əbəl Mürşid Səfəvi tarixi o dövrdə yaşamış. Səfəvi tarixi yazır. Sonra Fəhusət çayı yaxınında 10-12 minlik qızılbaş ordusu yenə türklərin məğlub edir. Birinci döyüşdə Cığaloğlu başçılıq edir Osmanlı qoşununa. İkinci döyüşdə Murad Paşa, hansı ki əsər türkə Qaraman bəyləri məğlub. Bir də ki Məhəmməd Paşa, Diyarbəkir bəylər bəyi bu döyüşdə əsir düşür. 1585-ci Şənbi Qazanda Cənubi Azərbaycanda Həmzə Mirzə yenə məğlub edir. Cığaloğlu, Diyarbəkir hakim məğlub edir. Bu döyüşdə hətta özü də iştirak edir. Hansı ki Qızılbaş ağsaqqallar əmirləri onun döyüşdə iştirak etmək istəmirdilər. Yəni, bu risk eləmək, amma yenə də öz iştirak edir. Cəsur sərkərdədir. Şah Abbasın bəlkə də fərqi yoxdur. Həmzə Mirzə Şah olsa da həqiqətən də bəlkə də Səfəvi dövlətini çox gücləndirərdi. Həmzə türk komandanlığı deməli ordunu geri çəkir. Bir qarın, bir 20-30 min qüvvə qov Təbrizdə. 1585-ci ildən 86-cı ildə davam edən Təbriz mühasirəsi başlayır. Həmzə Mirzə mühasirə alır Təbrizi. 60-70 min qüvvə ilə yığmışdı. Amma
Əbizi almaq mümkün olmadı. Sonra 1586-cı ildə ikinci dəfə mühasirə olunur. Yenə Təbriz alınır. Demək olar ki, müharibə sona çatır. 1586-cı Qarabağ suiqəsti nəticəsində öz dəyərləri tərəfindən Həmzə Mirzə təsəvvür 16 yaşında Şah Abbasın taxta çıxanda olan yaşda öldürülür ki, suiqəst nəticəsi Qarabağda 1586-cı o ildə də 1586-cı ildə Qarabağ tutulur. Təbriz ətrafı da həmçinin işğal olunur. 87-ci bundan sonra da elə bir böyük önəmli hadisələr olmur. Məsələn, 1588-ci ildə Həmədan yaxınlığında Qorxmaz xan Şamlı Həmədan hakimi əsir düşür. Sinan Paşa Cığalıoğluna Bağdat hakimi məğlub olur, qoşunu məğlub olur. Sonra 1500 bununla da demək ki, müharibənin sonuna çatır, müharibə bitir. Bir önəmli Şah Abbas 1587-ci ildə Şah Abbas taxta çıxır. Şah Məhəmməd Xulaməd bundan Xulabəndə devrilir. Bundan sonra bir dənə önəmli hadisə var ki, Şahdan icazəsiz Məhəmməd xan Ziyadoğlu Qacar, Qazax, Şəmsəddin, Qazax belə qaramanlı qüvvələrinin Gəncəni icazəsiz mühasirə alır. Çox istəyir ki, Qazaxlar çox istəyirlər ki, Təzən Qarabağı azad eləsin türklərdə. Çünki 100 ilə yaxın idi, onlar 90 il hakimi idi Qarabağda Qacarlar. Gəncəni almaq mümkün olmur. Yəni, Şah Abbas özü geri çəkilmələrini istəyir Qacarlardan. Bundan da 1590-cı ilin müharibə bitir. Bu müharibədə böyük itkilər olur. Bir əsr bu barədə mən danışmaq istəyirəm. Təsəvvür eləyin. 330 min Osmanlı ordusunu bu müharibədə iştirak edir. 130-150 min də Qızılbaş ordusu. Bu müharibədə 40 dənə təxminən meydana qala döyüş olur, 40 döyüş olur. Mən bunu hesablamışam, xoşuma gəlir hesablamaq. Yəni, dəqiq öyrənmək xoşuma gəlir tarixi. 40 dənə döyüşdən 7-sini hesablayanda türklər 37 min türk öldürüb bu döyüşdə. 2 mindəki tatar əsir düşüb. 2 mində yaralanıb. 41 min itki verib bu döyüşdə təsəvvürən. O 40 döyüşdən 7-sini hesablayanda. Amma Səfəvi itkilərinə baxanda təsəvvürən 40 döyüşdən 7-sini yenə hesablayanda yəni mən başqalarını yəni görməmişəm. Başqa heç yəni çox kitab oxumaq lazımdır. Bu müharibə haqqında çox kitablar yazılıb. 40 döyüşdən 7-sini hesablayanda 90 min Səfəvi ordusu itki verib, 90 min insan öldürülüb, yaralanıb. 18 min də azı əsir düşüb. Görün, bir yerdə hesablanan 108 min artıq itki və Səfəv ordusu. Görün, nə qədər böyük məğlubiyyət, nə böyük itki idi. Hər iki tərəfdən 500 mindən çox döyüşdə iştirak edib. 130 mindən çox insan öldürüb bu döyüşdə. Nəinki bu Səfəvilərin ən böyük müharibəsi, Səfəvilərlə Osmanlıların ən böyük müharibəsi idi bu. Bu müharibə ümumiyyətlə 16-cı əsrdə dünyada olan ən böyük müharibələrdən biri idi. Bəlkə də 10 dənə ən böyük müharibədən biri idi. Dinlədiyiniz üçün sağ olun. Bu qədər əsr olsa, dinlədiyiniz üçün sağ olun. Amma gələcəkdə göründüyü kimi 15-20 ildə çəkmir ki, Şah Abbas bütün bu torpaqları geri qaytarır. Başqa bir video görüşürüz. Sağ olun.